Aygün Vəliyevanın 27 yaşı var. O artıq 8 ildir ki, bu evdə kirayədə qalır. Yahiyev Aygün, əziz qızı, 1993-cü təvəllüddür. Saatçı işləmişəm, şirniyyatda işləmişəm, nəmi toyuqda işləmişəm. Olub da çox işlərim. 300 manat, 250 manat belə olurdu. Saatçı işlədim, o da uşaqlar baxçalı var deyə bağlanıb deyə. Ona görə evdəyəm deyə, heç bir yerdə iş yoxdur. Uşaqlara görə uşaqlara baxan yoxdur ümumiyyətlə. Nə baxmaq istəyirdin? 200 manat aliment alam, onu 170 manatı evə verirəm. Kirayə qaldım evə. 30 manatı kommunal. Məşğulluğa getmişdim. Bu video yayılmamışdan qabağa. Video ondan sonra yayıldı. Məşğulluğa getmişdim. Mənə 190 manat devlet pul ayırıbdı. İşləməyən ailələrə, gəlir yeri olmayanlara. Mən oraya getdim. Orada oturan məmurlar sağ olsun. Mənim üzümə qapı bağladılar. Ki get onlayndan keç, nə bilim neynə. Mən dedim ki, mənim onlaynla keçməyə evdə ümumiyyətlə internetim yoxdur. Notebookum yoxdur. Mən elə şeylər o qədər dərindən də bilməm ki, nəyisə onlaynla keçim. Məsələn, özümə sosial düzəltirəm. Nəsə alınmadı. Orada jurnalistin olmağı həqiqətən də bilməmişəm. Orada jurnalist məni çəkir, yayımlanacaq. Məsələn, sonra həqiqətən çox pis oldum. Orada mənim üzümə qapı bağladı. Mən dedim, axı mənim iki dənə uşağım var. 20 gündür mən evimə bir, Allahım bir 20 qəpiyim belə gətirə bilmirəm. 20 gün mənim evimdə uşaq acdı. Uşaq da yemək istəyir. Uşağı başa salmaq olmur ki, yemək yoxdur. Böyük dözür, amma uşaq dözmür. Onlar mənim üzümə qapı bağladılar ki, yox, giriş yoxdur, gel onlayınla keç. Əgər adım düşürsə, sənə yardım edəyərik. Yardım edəyərik deyə, mən də çox həqiqə orada çox pis oldum ki, bir dənə ümid yerim, dövlət yeri idi. Getdim, o da mənim üzümə qapı bağlandı bu pis vəziyyətdə. Karantin devrində. Orada həqiqətən çox pis oldum, boğuldum, ağlamaq dərəcəsinə çatdım. Axşam evə gəldim, yəni qolumlar zəng elədi ki, sən sosial şəbəkədəsən. Həqiqətən inanmadım. Dedim, ola bilməz, sizlə danışırsınız. Elə bir şey ola bilməz. Həqiqətən özümü internetə girdim, hamısı atdı mənə, baxdım. Hey, çox pis oldum, amma mənə çox dəstək oldular. Həqiqətən də ki, orada sən pis işini görməmsən, pis işini, iş ilə məşğul olmamsan, nəyəsə. Sən dövlətin haqqını tələb edəmsən. Uşaqlarımın haqqını istəmişəm. Mənə Azərbaycan vətəndaşıyam, mənə olan yardımı istəmişəm ki, mən uşaq böyüdürəm. Mənim savad verə bilim, sağlam biri böyüdə bilim. Sabah bir gün mənə oğlan böyüdürəm. Sabah bir 18 yaşı çatanda deyəcək, ver aparam əsgər. Dövlətə qulluq eləməlidir. Mən bunu yaxın yedizli təhsil verməliyəm ki, mən bunu dövlətə verə bilim. Mən yararsız vətəndaşı dövlətə necə verim? Mənə elə ikinizlərə görə, mən istəyirəm ki, uşağımı, mən, məsələn, sosial yardımı, dövlət mənə nə verirsə, mən onu alım, uşağım vətəndaş yeri yetişdirirəm. Mən istəyirəm sağlam bir vətəndaş verim. Mən uşağım pis yollara düşməsin, xəstə olmasın. Yararsız vətəndaşı dövlət neyir, heç nə. Nə lazımdır ki o? Ona görə getdim. Qatdağlar, sağ olsun Kamil Zeynalı. Allah razı olsun, həqiqətən. Onun dəstəyi mənim üçün çox oldu. İstəyir, Kamil Zeynalı öz tərəfindən, uşaq, qızımın müəllimələri olsun, baxsa da çox mənə dəstək oldular. Allah hamdan razı olsun. Mənim xaricdə olan Azərbaycanlarımız. Nə olsun ki, qıraqdadılar. Amma çox mənə dəstək oldular, həqiqətən. Bir dənə qohumumuz var, düzündür. Qohum deyil, tanış bir adamdır, bir xanımdır. Onunla əlaqələri var da, bir binada yaşayırlar, Kamil Zeynalı qohumu. Ondan o öz saytında yaymışdı, mənim nömrəmiz Instagramda. Oradan götürmüşdülər. Kamil Zeynalı həqiqətən də saat 3 idi, mənə zəngirləndi ki, mən səhər-səhər orada olacağım, hey, inanmadım. Dedi, yox, dedi ki, Aygün xanımdır, götürüm, dedi ki, Kamil Zeynalıdır, mən telefonuma açdım, baxdım, mən də inanmadım. Ki, sən bu vəziyyətdəsən, mən də çox sənə yardım edirəm. İnanırsa, saat 7-nin yarısı idi, o buradaydı. O buradaydı, səhərsə 7-nin yarısı o insan buradaydı. Sosial yardım, pensiya fonu deyirlər, nə deyirlər, oraya getmişdim. Oraya mənə sənəd verdilər ki, ged bu sənədləri doldur. Orada yazıblar ki, evin kamlanını çıxarmalısın. Mən kirayə qalam, evin kamlanını mən necə çıxarda bilərəm ki, mən ildə nə qədər ödəniş eləyirəm. Evin kamları, bir o qədər siyahı düzdülər qabağıma ki, bana mən heç ondan baxdım, özüm, biz necə,
Hele sənədən də başım çıxır. Özümə görə başım çıxır. Evə necə anlayışım var. Amma elə şeylər də var ki, bilmirəm də mən. Onu mən ki, kimə gir müraciət edim. Bir dənə belə uzun kağızı verirəm mən ki, get onları yığ, apar ver hasar xidmətə. Orada nə kod get onlayndan keç. At, həqiqətən də çox bir çətin bir şeydir. Sosial yardım almaq üçün gəlin haralara da müraciət edəyəsən. O da ki, mən o qədər anlayışım yoxdur ki, mən gəlin nəyəsə eləyim, çalışdım, həqiqətən də eləyə bilmədim. Sağ olsun vətəndaşım, sağ olsun özləri sonradan gəldilər, hər şey elədilər, o 190 manatı da təşkil elədilər mənə. Sonra icra xidməti Mavinin sağ olsun, o da zəng elədi, nə dəstəyimiz varsa bundan sonra sənə eləyəcək. Mən bir dənə prezidentdən istəyirəm ki, mən heç olmasa bir otaqlı bir dənə ev versin ki, mən uşaqlarımı böyüdə bilim, tək qadınım. Atam birinci qrup əlildir, qardaşım yoxdur, anam rəhmətə gedib. Də, atam biraz gətirir mənim yanında, biraz malcalı, yəni dayana bilmir, gedir rayona. Gözünlə şəkər xəstəsidir özü. Canım prezidentdən bir dənə onu xahiş edirəm ki, həqiqətən də, mən də bir vətəndaşam. Mən də iki dənə evlad böyüdürəm. Kirayələrdə həqiqətən də gönlə saydı mən burada çox soyuqdur, qızdıra bilmirəm. Yəni 30 manat alimentdən pul qalır, onun 30 manatı hamısı ancaq tək işığa gedir. Kommunala. Kommunala deyil, qazı suyu bir yeri yox. Qazı suyu özüm ödəyirəm. Amma tək işığa gedir 30 manat. Qışı da olanda çox soyuq olur. Nə qədər qızım böyrəklərlə malicə eləmişəm. Prezidentin bir dənə xahişim odur ki, əgər imkan varsa, mənə bir dənə evlə təmin eləsin.